Tedbirlerin teşkili üzere ilin şirketi nominasyasında galip Orle şirketi. Orly Servis şirkətinin əsası 1998-ci ildə qurulub. Şirkətin əsas istiqaməti istənilən tədbirlərin tərtibatı və təşkilidir. Orly Servis şirkətinin Qusar, Quba, Şəki şəhərlərində Olimpiya komplekslərinin, Zaqatala stadionunun, Şəki Agro, Şəki Kərpicin, Zır qəsəbəsində Habat, Yahudi məktəbinin, Dövlət Miqrasiya Xidmətinin binasının, Sərhəd Qoşunları Akademiyasının açılışları, Fransız liseyinin təməl qoyma mərasimi, Dövlət Neft şirkətinin avtoyanacaq doldurma stansiyalarının açılışı, Buta Palace-da Vodafone-un təqdimatı, KFC restoranının Park Bulvar Ticaret Mərkəzində açılışı və s. kimi bir çox uğurlu layihələri var. Mükafat almaq üçün səhnəyə Orly şirkətinin icraçı direktoru Cənab Xəqani Əliyev dəvət olunur. Axşamınız xeyir. Mən də bizim kollektivin adından bizə göstərdiyiniz diqqətə görə təşəkkürümüzü bildiririk və çalışacağıq həmişə öz işimizi uğurla yerinə yetirək. Minnətdarıq, təşəkkür edirik.